Salam. Mən siyasi bloqer Süleyman Süleymanlı. Yaxın oturun. Dəfələrlə müqəddəs Azərbaycan xalqına gerçəkləri açıb göstərsək də, bəzi insanlar buna şübhə ilə yanaşdılar. Amma bu gün sizə təqdim edəcəyim video ilə Dövlət Təhlükəsizlik Xidmətinin rəisi Əli Nağıyevin kimliyini ortaya qoyacağam. Əgər məlumat yanlışdırsa, Təxirəisə Əli Nağıyevdən tələb edin atasının şəklini paylaşsın. O zaman görəcəksiniz ki, videodakı insan ilə Nağıyevin paylaşdığı dırnaq arası kişi üst-üstə düşür. Mən bu gün videoda videoda çox danışmayacağam. Sadəcə şərh bölməsində sizə təqdim olunan ADBP Telegram kanalına abunə olaraq bu gün Bakı vaxtı ilə saat 21:00-da Məz Telegram kanalında, Telegramda videoya baxmağınızı sizdən tələb edirəm. Növbəti günlərdə digər şərəfsiz məmurların videolarını sizlərə paylaşacağam. Bəzilərinizdə sual doğra bilər ki, bu videolar əlimizə necə keçir? Sadəcə olaraq bunu demək istəyirəm ki, Azərbaycan daxilində klanların savaşı durmadan geniş miqyas alır və bunun nəticəsidir ki, bu videolar bizə gəlib çatır. Buradan Sökar prezidenti, rəhbəri Rəvnəq Abdullayevə xatırlatmaq istəyirəm ki, bacısı Səidə çox yaxşı qadındır. Allah can sağlığı versin. Videonu gözləyin. Hələlik dərli Azərbaycan xalqı. Telegram kanalında isə sözü gedən açıq video 21:00 bu gün Bakı vaxtı ilə olacaqdır. Şərh bölməsində linkə basın, abunə olun. 21:00-da 5 dəqiqəlik Bakı vaxtı ilə video olacaq, sonra dərhal silinəcək. Hələlik